Anam deyir ki, atam heç vaxt icazə verməz ki, mən təhsilimi Romada davam elətdirim. Ancaq sən bilirsən axı, bu mənim ən böyük arzumdur. Bilirəm, təəssüf. Gəl belə eləyək, Dəniz. Mən Bəhramla danışım, o da sənin valideynlərinə desin və onlar icazə versin, sən gedəsən Romaya. Nə bilim, razı olarlar. Sən bilmirsən, bu məmləkətdə heç kim Bəhrama yox deyə bilməz. Əslində, mənim də ən böyük arzum Romaya gedib təhsil almaq idi. Amma təəssüf. İcazə vermədilər. Kim icazə vermədi? Haradasan sənə? Neçə saat sənə gözləyirəm? Sən haradasan? Mən bayaqdan səni axtarıram. Dəniz, hə, Dənizin halını soruşsan. Əslində, Bəhram, mən sənə bir söz demək istəyirəm. Dəniz istəyir ki, getsin Avropada təhsilini davam etdirsin, amma valideynləri ona icazə vermir. Sən onlarla danışarsan, Dəniz Romaya getsin. Nə olar, xaş edir. Romaya. Dəniz getsin. Danışarsan. Mən Dənizin atası ilə, anası ilə danışaram. Doğrudan? Amma bir şərtim var. Nə şərt? O şərt ki, mən eşitmişəm ki, Dəniz qəşəy musiqi oxuyur. Əgər o qəşəy mahnı oxusa, bəlkə... Mən də deyirəm, nə deyirsən. Dəniz, o bir mahnım var deyə, Amor. Amor, Amor, ananana. Bəhram, superdo. Necədir? Xoşuma gəldi. Bəyəndim. Əla. Dəniz, mən sənin atanla, ananla danışacağım. Yaxşı narahat olma. Çox sağ ol, Bəhram. Kərdən ol, Bəhram. Çox sağ ol. Çox sağ ol. Sağlar, mən gecikirəm, mənim başlayım. Yaxşı, görüşərik. Mən qaçım, görüşərik. Hələlik, notlarını götürməyə unutma. Özündən narahat olma, xəbər edəcəm, yaxşı. Sağ ol. Sən qardaydın, hə səhər həkimə. Leur bonheur se construit sur un air fait pour eux. Sous le pont de Mecnun adı olur, hə? Səhranın ortasında. Mən bilirəm o hansı səhradır. Əzizim, Əminlə bağı danışırım. Doğrudan? Hə. Sonra müstəntiq gəldi, söhbətimiz uzandı. Mən bilməm, nə yaxı mömin insanı, belə yaxşı insanı kimsə zəhərləmək istəsin. İnanırsan, bütün mənim yuxularım qarışıb, bütün fikrim qarışıb. Bilirəm, Bəhram. Mən görürəm ki, axır vaxtlar sən Əminin fikrini çox eləyirsən. Amma mənə elə gəlir ki, bu bir işi də oldu. Axı, mənim atamın heç kimə bir pisliyi dəyməyib. Kimsə niyə onu zəhərləmək istəsin? Zira nə atamın, nə də mənim bir adamla düşmənçiliyimiz olmayıb. Məncə sən yanılırsın. Düzdür, iş olub keçib, amma... Mən qorxuram, qorxuram ki, əmmi zəhərləyən insan sən də zəhərləyə bilər. Ay, Bəhram, Bəhram, narahat olma. Nə qədər ki, sən mənim yanımdasan, heç kim məni heç nə eləyə bilməz. Bu güllər hardandır? Hə, bunlar görürsən nə qəşəkdir. Bax, hələ qoxusuna bax. Allergiyam var. Gör, nə gözəldir. Dəniz gətirib. Bilirsən də, axı mən gülləri çox sevirəm. Görürəm. Görəm, sən onları mənə daha çox istəyirsən. Bəhram, mən bu dünyada heç kimi və heç nəyi səndən daha çox sevmirəm. Ancaq səni sevirəm. İnanırsan? İnanıram. Vaxtın var? Hı-hı. Gedə gəzə biraz.
Əslində Gülnisəm... Gülnisənin adını mənim yanında çəkmək, eşitdin. Gidə gəzək. Yaxşı. Onlar bizə lazım deyil. Il attend devant cette photo.